TikTok sosial şəbəkəsində Xaqocan ləqəbi ilə tanınan Xəqan Hüseynov həbs edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev bildirib ki, Xəqan Hüseynov barəsindəki şikayət əsasında o, Nərimanov rayon polis idarəsinin 18-ci polis bölməsi tərəfindən saxlanılıb. Paytaxt sakini Azər Əmirov Xəqan Hüseynovun onu söyərək təhqir etməsi ilə bağlı polisə müraciət edib. Müraciət araşdırılıb və Xəqan Hüseynov saxlanılaraq barəsində İnzibati Xətalar Məcəlləsinin 510-cu, yəni xırda xuliqanlıq maddəsi əsasında protokol tərtib edilib. Nərimanov rayon məhkəməsinin qərarı ilə Xəqan Hüseynov barəsində 10 sutka inzibati həbs qərarı çıxarılıb. Qeyd edək ki, TikTokda 883 min izləyicisi olan Xəqan Hüseynov həmin platformada müxtəlif şəxslərə maddi yardım göstərməsini əks etdirən videolar paylaşmağı ilə tanınıb.